Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunun Tədris İnnovasiya Mərkəzində biometrik eyniləşdirmə sistemi, mövcud vəziyyət, problemlər və həllər mövzusunda ilmi praktik seminar keçirilib. Seminarda biometrik eyniləşdirmə sisteminin yaradılmasında iştirak edən bir sıra dövlət təşkilatlarının nümayəndələri və xarici mütəxəssislər iştirak edib. 2010-cu ildən ölkə vətəndaşlarına yeni nəsil biometrik pasportların verilməsinə başlanılacaq. Bu barədə məlumat verən Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunun direktoru Rasim Əliquliyev bildirdi ki, artıq biometrik eyniləşdirmə sisteminin elektron resursunun yaradılması istiqamətində müvafiq işlər aparılıb. Lakin növbəti illərdə bu sistem təkmilləşdiriləcək. Seminarda aparılan müzakirələr də məhz buna xidmət edir. Elmi praktik seminarın qarşısında duran əsas vəzifələr ümumiyyətlə bu texnologiyaların yaradılması ilə bağlı hansı işlər görülübdür, mövcud vəziyyətə bir aydınlıq gətirmək, müxtəlif dövlət qurumları tərəfindən görülmüş işlərin bir növü monitoringini keçirmək, problemləri müəyyənləşdirmək və bu problemlərin aradan qaldırılması üçün nə etmək lazımdır? Tədbirdə AID kartlar və şəxsiyyəti təsdiq edən yeni nəsil sənədlər sahəsində Almaniyanın Mühil Bauer AG şirkətinin hazırladığı təkliflər də müzakirə edildi. Təhlükəsizlik infrastrukturunda Azərbaycana öz dəstəyimizi vermək istəyirik. Bununla bağlı Almaniyadakı işlər artıq tamamlanmaq üzrədir. Gələn ilin noyabr ayında tamamilə elektron pasportlara keçmək olacaq. İlkin mərhələdə biometrik pasportlarda xüsusi ciplər vasitəsilə vətəndaşın barmaq izi və rəqəmli foto şəkli yerləşdiriləcək. Yeni sistem biometrik göstəriciləri uzaq məsafədən müəyyən etməyə də imkan verir. Yeri gəlmişkən hazırda dünyanın 100-dən çox ölkəsində bu sistemin məlumatlarından istifadə olunur. Ruslan Həsənli, Elmir Davudoğlu, Yusif Şəfiyev, Xəbərlər. Mərkəzi seçim.